sonra belə olur. Belə yazaq. Ham. 15-ci suala keçək. Bu bir daha çox asandır deyəsən. Deyir ki, bir müəllimlə 20 şagird Xalça muzeyini gəzməyə gedirlər. Muzeyin giriş bileti aşağıdakı cədvəldə verilmişdir. Müəllim 6 manat. Uşaq şagird də yəni ki. Şagird də 2 manat. 20 tane şagird varsa, deyir ki, aşağıdakilərdən hansı müəllim və şagirdlərin muzeyə ödəyəcəyi ümumi məbləği ifadə edir. İfadəni belə qurarıq. Altını bir dənə birə vururuq. Çünki bir dənə müəllim var. Üstünə də gələcəyik 2-ni vuraq 20 şagirdir yəni ki. Sonra burada da var B variantında. 1 vur 6 üstə gəl 20 vur 2. Bunun tərsinə yazmışam. B variantı. Yəni ki ikisi də eyni şeydir. Vuruqların yerini dəyişən cəm dəyişmir. Cəm deyirəm hansı? 16-cı sualda deyir ki 77 3 dənə 0 bir dənə 0 77 ədədi necə oxunur? Sağ ol. Keçirik bura təzədən. Yox, burada yazaq heç olmazsa. Gəl burada yaz. Gəl burada yazaq. 17-ci 16-cı sual. 77 4'lere 77 3'lere 0 mesela 0 7 0 77 77 sonra okunuşunu siniflərə ayıracağıq. Belə ayırdıq. 770 milyon 7000 yok 7 milyar yok da burada. Ha 770 milyon 7077 bu D variantındadır. Necə öğrenmək istəyirsən. 17-ci sualda deyir ki, rəngli hissəyə uyğun kəsim neçədir? Bu da şifahidir. Bunu gətirib burada da göstərə bilərəm. Baxın. Burada neçə hissə var? 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 dənə hissədir. İkisi rəngdən 8-də 2. Bu da ixtisar edəndə 4-də 1. Bu daha asandır. 8'də 2 həllini belə yazacağım. 8'də 2 bərabərdir 4'də 1'ə. Yəni ki, ixtisar edəndə 1, burada da 4. Burada D variantındadır. D yox, B. Keçir 18-ci sual. Elə bunu 40 dəqiqəyə bitirib qutaracağıq. O birisini də 40 dəqiqəyə bitirib qutaracağıq. Daha vaxtımız qalmayacaq. 160 dəqiqəyə. 160 dəqiqədə neçə saat olur? 54. Heç nə olmaz. 9'dur. 160 dəqiqədə 3 saat. Heç nə olmaz. Rəngli sırrı 4 yeşikdə cəmi 85 kiloqram alma var. Yeşiklərin birində 16 kiloqram alma var. Digər yeşikdəki almaların çəkiləri bərabər olarsa, bu yeşiklərin hər birində neçə kiloqram alma var? Keçirik. 16 kiloqram. 85'dən 16 çıxacaq biləcək. 85'dən 16 çıxanda 5'dən 16 5'dən çıxaq 6 edəcək 9 69 69'u da 3'ə böləndə
2 dəfə 23. 23 sənə düşəcək B variantı. Bu da asandı. 19. 19'da deyir ki, avtobus nəzərdə tutulan yolu 90 km/s saat sürətlə 8 saatı qət edir. Avtobus bu yolu geri qaydarkən 120 km/s saat sürətlə hərəkət edərsə, geriyə neçə saata qaydar? Bu belədir. 90'ı vuracaq 8'ə. Ümumi yol tapacaq. Edəcək 720. Sürətini də böləcəm yola. Gedilən yolu. 720'ni böləcəyik 120 sürətə. Edəcək zamana. Zamana da edəcək 6 saat. 6 saatda cavablarda D variantıdır. 20. sual. 35 değil. 36 değil. A9, B14, C21 olarsa B çıx, C çıx A ifadəsinin qiymətini tapın. İki sol birlənmə. Hər ikisini də edəcəyik. Birinci göstərdiyi kimi edəcəyik. C çıx A. B neçə idi? 14. 14. Çıxacağıq. 21 çıx 9. Cavab tapdım. 21 çıx 9. Edəcək 21 çıx 9 12 2. İndi o birisi tutulan idi. Mötərizəni atacağıq. Bu da müsbətlənəcək. B çıx C üstü gəl A mötərizəsiz. B 14'dür. C 21'dir. A da 9'dur. Alınmır. Alınmayacaq. Niye bir alınmıyor? Niye? Geç A. Mütərizənin xaricinə çıxardıq da onda. Xaricinə çıxardanda müsbətlənir axı. Yox, heç olmaz. Bu yalancı üsuldur. Çıxardanda amma alınır da. Ama toplamada alınır. Tartı da A variantı. Ne bunu bir daha vaxtı dayandırım.